Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən ürəyim aş istəyir, amma süzməyə, dəmləməyə həvəsim yoxdur deyən xanımlar üçün çox ləzzətli, çox asan və çox tez başa gələn aşın hazırlamasını paylaşmaq istəyirəm. Videoya keçməmişdən öncə, əgər videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün like düyməsini basa bilərsiniz. İndi isə keçək hazırlanma qaydasına. Öncəliklə tavaya 80 qram kərə yağı əlavə edirəm və yağın əriməsini gözləyirəm. Yağ ərdikdən sonra 1 ədəd orta boy bolqar bibərini qırmızı xırda-xırda doğrayıb əlavə edirəm. Qeyd edim ki, mən bu cür bibəri yayda mövsümündə alıb doğrayıb dondurucuda saxlayıram. Onun linkini də videonun alt bölümündə qeyd edəcəm. Qeyd edim ki, bolqar bibərini yağa atdıqda gür xodda olmalıdır, qazın xodu. Və üzərindən də bişmiş lobya əlavə edirəm. Lobyanı da öncədən bişirib dondurucuda saxlayıram. Onun da videosunu sizlərlə paylaşmışam. Linkini yerləşdirəcəm. Və bir 5 dəqiqə qovururam hər ikisini yağda. Və 2 stəkan uzun düyünü suyun altında yaxşı-yaxşı yuyub tam kraxmalını süzdükdən sonra, yəni düyünün suyu dumduru olmalıdır. Tərtəmiz düyünü yuduqdan sonra qazana əlavə edirəm və düyü ilə bibəri, lobyanı bir yerdə bir 5 dəqiqə qovururam yağda. Yəni düyü yağda biraz qovrulmalıdır ki, bişdikdən sonra yapışmasın. Qeyd edim ki, verdiyim ölçülər 6 nəfərlikdir. Düyü 5-6 dəqiqə qovrulduqdan sonra üzərindən 2 barmaq çıxana qədər qaynar-qaynar su əlavə edirəm və qapağını bağlayıram. Qazın xodunu van xoda endirirəm, yəni çox asta xodda. 40-45 dəqiqə ərzində düyü tam açılıb dəmlənənə qədər bişirirəm. 40 dəqiqə keçdi və mən artıq qazanın altını söndürürəm, çünki düyü tam bişibdir, suyu tam çəkilibdir, yetərincə açılıbdır. Gördüyünüz kimi düyülər yapışmayıb bir-birinə, çünki əvvəlcədən düyü, yəni çox yaxşı yuyulub, kraxmalı tam olaraq süzülübdür. Düyünün yanında istədiyiniz qarneri hazırlaya bilərsiniz. Mən bildirçindən istifadə edəcəm. Bildirçini kisəyə bölüb, duzlayıb istiotlamışam. Bunu əvvəlcədən etdiyim üçün, dondurucuda olduğu üçün çəkməmişəm. Yəni, adi duz, istiot, biraz da kəkotu əlavə etmişəm. Və dağ yağda hər iki yüzü qızarana qədər bişirirəm. Bildirçini qızartdığınız zaman qapağını örtməyə ehtiyac yoxdur. Çünki bildirçin özü çox kövrək bir quşdur, elə canına istilik dəyən kimi artıq bişmiş sayılır və hər iki yüzünü qızardıram. Və budur artıq mənim bazar naharım artıq hazırdır. Bazar günləri bu cür pratik yeməklər hazırlayın ki, vaxtınızın çox hissəsini öz doğmalarınızla, əzizlərinizlə keçirəsiniz. Çox ləzzətli bir yeməkdir. İnanın ki, adi dəmlənən aşdan belə dadlıdır. Yenə də bu mənim öz şəxsi fikrimdir. Yəni, mən adi süzülən plovdansa bunu daha çox sevirəm. Bu mənim ağız dadıma daha çox uyğundur. Və gördüyünüz kimi düyü də çox gözəl bir şibdir. Yəni, lobyanı noxudla dəvəz edə bilərsiniz, maşla dəvəz edə bilərsiniz, şabalıqla dəvəz edə bilərsiniz. Yəni, bu sizin zövqünüzdən asılı və yaxud kişmişlə, əriklə, yəni istədiyiniz kimi özünüz yəni, əlavələr edə bilərsiniz. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süprəsini bol, rozu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videonu bəyəndinizsə, like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun.